Gel gel bir dağladık, Zeynep çok ağladı, Seccad öpüp üzün, cismin kucakladı. Lay lay rügeye can, lay lay rügeye can, lay lay rügeye can. Hamı diyecek, lay lay rügeye can. Seyyid Reşid Ağa, kitaplarda okuyordum bayağı. İmam Seccad Aleyhisselam Şam'da yakin elə o şəxs idi bəlkə də, adını görmədim. Xanım Zeynəb deyir, gördüm, gəldi, yaxınlaşdı mənim Səccadimə. Dedi, Əssəlamu Aleykum, Yəbnə Rasulillah, salam olsun sənə. Salam sözünü eşidən kimi elə ağladı İmam Səccad, elə ağladı. Dedim, Səccadim, o təhqir eləmədi, salam verdi. Dedi, bibi, necə vaxtı bu yollarda yox, bir nəfər mənə salam verməmişdi. Necə vaxtı bu yollarda yox, bir nəfər mənə salam verməmişdi. Can Zeynəb. Münzəvi belə deyir, deyir, gecəni üç yerə bölmüşdü o gərdun xədəmə. Əsirlikdə bacılarım, xanım Zeynəbin baxın əsirliyinə. Gecəni üç yerə bölmüşdü o gərdun xədəmə. Əvvəli şəbdə pərəstar idi əhli hərəmə. Baxırdı, qızlara baxırdı, bacılara baxırdı, gəlinlərə, peyğəmbərin namusuna baxırdı. Görün mələk necədirlər, vəziyyətləri nəcürdür. İmam-ı Səccad deyir, biz əsirliyimizdən danışsuq, bizim şiələrimizin ürəyi partlayar, dözməz. Əgər biz əsirliyimizdən danışsuq, biz deməmişik heç nə. Siz heç nə bilmirsiniz. Aşuranı görən kişi dedi, əşşam, əşşam, əşşam. Elə bir dənə bəsdir bu söz ki, dədə babalarımız bu məscidin qabağında deyərdi, çəkildi Şamə, qətar Zeynəb. Bir dənə bu bəsdir. Qoy bir də deyim əvvəldən. Gecəni üç yerə bölmüşdü o gərdun xədəmə, əvvəli şəbdə pərəstar idi əhli hərəmə. Nisvi şəb, yəni gecənin bir aləmi, səcdə edərdi. Səcdə edərdi. Gecə namazından qalmazdı ya Zeynəb. Allaha səcdə edərdi. Axiri şəbdə fəqət novhə deyib bağlardı. Başı daldan kəsilən şahə əza azaqlardı. Ey vay əllərdə elə qardaş, ey vay, ay, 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 ay. Ey vay rəqəyəm, ey vay. Bibisinin yol yoldaşı, ay bibisinin dərd ortağı, lay lay rügəyə, lay lay. Rügəyə məclisidir. Ağa danışa danışa, ay burada görsənirdi, indi o ay itdi. Bayaqdan mən o ayət hamaş edirdim. Xanım Rügəyə, dəvənin üstündə, rozanı oxuyacam. Ürəyimdə bir iki sözüm var, qoyuları deyim. Dəvənin üstündə, laftan yuxa axpardı onu, uşaq dəvədən düşdü yerə. Düşdü. Bir xeylaq gedmişdilər. Birdən gördülər o mübarək baş, nizə başında İmam Hüseyn əleyhissalamın başı getmədi. Deyir, gücdü, qolu gücdü, pəhləvanlar gəldi o nizəni tərpətmək üçün. Mümkündür. Bunlar tarixdə gələn sözlərdir. İmam-ı Səccada dedilər, nə olub, nə baş verib görəsən? O baş bəli, yol boyu Qur'an oxuyurdu. Qur'an oxuyurdu. İmam-ı Səccad, nə olub, niyə?
Gördüler ki o kəsik başın, qanlı gözlər baxır Şamın yoluna. İmam Səccad dedi, uşaqlardan biri yolda düşüb. Xanım Zeynəb gəldi, sahidi baxdı, gördü rüqəyya yoxdur. Düşüb havada qaralıb, havada qaralıb. Gözüm birdən açdı yuxudan, gördü bir də aydı mənəm. Heyvanlar da fırlanır. Niyə qalmışdı rüqəyya o biyabanlarda? Gördü yox rəhm əsəri yoldakı sarvanlarda. Dil bilən tapmadı dövrəndəki insanlarda. Qaldı dərdin deyə heyvanlara. Ey heyvanlar, siz mənə ağlayın, öldürdü məni insanlar. Baxırdı o aya, bir sənsən, bir mənəm burada. Ay, heç olmasa sən batma ki, mən bu çöldə qaranlıqda qalmayım. İndi xanım rüqəyyən layiləyin bilirəm, bundan sonra oca deyəcəksiniz. Öldü xarabədən nalam birən dəli, nalam birən dəli, Zəhra kimi onun dəfni olub qərib, dəfni olub qərib, qəm qəlbi dağladı, Zeynəb çox ağladı, Səccad öpüb üzün, cismin qucaqladı, lay lay rüqəyyəcan. Rüqəyyə can, lay lay. Bacılarım da deyirlər, sağ solum da, ay, hər yerdə duyananlar, lay lay, rüqəyyə can. Lay lay, rüqəyyə can, ay bala, lay lay. Ay rüqəyyə çayından bu gecə yapışanlar qəssalə istədi, soysun libasını, soysun libasını. Zeynəb dedi bunun saxla həvasını, saxla həvasını. Qəssalə gəldi, istədindir gəyyə qusul verək. Uşağın bədəninə baxanda dərhan otağı tərk elədi. Xanım Zeynəb dedi, xanım hara gedirsiniz? Dedi, məni bağışla, mən bu uşağa qusul verə bilməyəcəm. Niyə? Dedi, mənə deyin görün bu hansı xəstəlikdən ölüb. Bu uşağın bədəni o qədər göyərib, hansı xəstəlikdən ölüb. Xanım Zeynəb elə yana yana ağladı, dedi, üç cüvahim var, üç şahidim var, ölüb əldə bu tifli xodsiyyət. Əvvəli Allah, ikinci mən, üçüncü gəmçilər, mənim balamı döyə döyə öldürüblər. Uca denən ya sən, aman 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 aman, Nilufəri üzü, ahu baxış gözü, heyf oldu can verib, dildə qalıb sözü. Lay lay rüqəyyə can. O gün olsun Suriyada deyəsiniz, lay lay rüqəyyə can, lay lay. Bir də hacəti ürəyində tutucadan de, lay lay can, lay lay.
Layla ergeyecan. Kusunu verdiler balıya. O gazale dedi hanım Zeynep, bir kefen getirin ben bu balıya büçüm. Hanım başındaki məcəri götürdü, qara yaylığı uzatdı. Dedi mənim balamı buna büçün, üstünə bari müsibət tökülübdi bu kızın, atası köhnə həzirə bükülübdi bu kızın. Lay lay rügeyem lay lay ay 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 ay. Rügeye can zamanının adlı daş düzde yer. Gəlin bu sınıq qəlbimizle, bu gözyaşlarımızla şəhid qardaşlarımızı da yad eləyək. Hər məclisdə dilimizdə gəlməlidir. Onların ata-anaları burada oldu ya olmadı. Onlar bizim evimizden gediblər. Ey kızım zamanının attığı daş düzde yer. Atasıza gülden olur söz deyir. Rügeye hasret ile bakma gelip gidene. Güzel kızım gözler ve göz deyir. Ay balam ay balam. Lay lay rügeye lay lay. Ben Zeynep'im gem ta kurup kapıda, gemler mene heyme kurup kapıda. Rügeye yüzün koyur divara, ele bile anam durup kapıda. Acından ölen balam lay lay, gemçiler altında ölen balam lay lay. İmam-ı Seccada Kadir, Seyyid-Reşid-Ağa bacımın cenazesini aldık ellerimize. Ben götürdüm bacım Rügeyye'nin cenazesini. Gittin o şehrin kabristanlığına, İstedi orada dəfn eləyək, amma bizə orada yer vermədilər. Dedilər siz xaricisiniz. Siz öz ölənlərinizi burada dəfn eləyə bilməzsiniz. Bacımın cənazəsi yerlərimdə, seyidlər məni bağışlasınlar ha. İmam-ı Zaman məni bağışlasın. Bacımın cənazəsi yerlərimdə, qayıtdıq heymiyə, qayıtdıq o xarabiyə. Bibim Zeynəblə bir qəbr qazdıq. Qəbri qazandan sonra dedim, qoy mən düşüm qəbrə. Xanım Zeynəb məni qoymadı, dedi səccadım, özüm düşəcəm qəbrə. Çünkü onun bana vesiyeti var. Hele bana deyirdi, bibi eğer ben ölsem, bana özünü gusül eliyersen, bana özün kefen eliyersen. Bir gün dedim bala, hansı bibinin eli gelir kardeşi balasına kefen eliyer. Dedi Ali kızı sayan, ellerinde var bereket. Ali kızı san, ellerinde var bereket. Demek ki yetmedi haddi kemale getdi balam. Bibi can, eğer ben ölsem beni geceyle qebre koyasan, nenem Zehra kimi. Nenem necə gecə ilə dəfn oldu, məni də gecə ilə qəbrə qoyasın. Nüçdə bari ikidi gündüz mənə qusul olsa əgər, elə iki qusul verən köynəyini xaric edər. Taziyan eylə göyərmiş bədəni hamı görər. Ay aman
uca dilen ya Hüseyin. Hanım Zeynep götürdü ellerini, o balanı koydu qəbre. İmam-ı Səccad ağa deyir, o kadar yubandı qəbirden çıkmadı. Deyir, mən dedim Allah görəsən bibimin de ürəyi dayandı o qəbirde. Geldim gördüm. O kəfənin o qara məcəm baştan açıp üzüm koyup Rüqəyyənin saralan üzünü. Ay bibisinin yol yoldaşı. Rüqəyyə sen de sabit qədəm ol. Eşk tənabin qırmaya sen sabit qədəm ol, eşk tənabin qırmaya Rüqəyyə çəkdiyim zəhmədə xadir gecələr gəl yuxum ay bala. Yaralı balam lay lay. Sineni vururuq, qurban olum o yanan ürəklərə. Ay min ümidlən bu gecə bu qapıya gələnlər, min ümidlən gələnlər. Xanım Zeynəb Şamdan ayrılanda dedi, ay Şamın xanımları, sizdən bir dənə xaşım budur. Her cuma akşamı özölənlərizi ziyaret eləyəndə mənim burada bir dənə balaca balam var. Onu mən böyüdüm şey. Onu da ziyaret eləyəriz. O mənim burada numayəndəmdir. Ona Erbeyinde geldi Hanım Zeynep İmam Hüseyin'in kabrini, dedi Hüseyin, her mühnete dözüp alemi küfrü yıkmışam. Her mühnete dözüp alemi küfrü yıkmışam. Qolları bağlı fethedeyip Şami çıkmışam. Bir de müsekher eylese her şehri bir nefes. Lay lazımdı gerek o şehre numayende göndere. Hüseyin her şey delac ettim, sen bir kez olmadı. Naib koyup o şehre gelen ben tapılmadı. Mehrün libasını bile fikretme soymuşam. Hüseyin hırda balamı Şam'a numayende koymuşam. Uca denen ya Hüseyin. Şirin sözüm aydın ulduzum. Şirin sözüm aydın ulduzum. Mehriban balam lay lay. Mehriban kurban olum size. Şirin sözüm aydın ulduzum. Şirin sözüm aydın ulduzum. Mehriban balam lay lay. Mehriban. Ben demedim ha, durasınız, özünüz durdunuz. Sizin ədəbinizə qurban olum ben. Dadım duzum ahu göz kızı. Dadım duzum ahu göz kızı. Bağrı qan balam lay lay. Bağrı qan ay lay can Rüqəyyə can lay lay can Rüqəyyə. Hamı ses versin mənə ucadan. Şirin sözüm aydın ulduzum de. Şirin mehriban balam lay lay. Boradgahdır, Aşura meydanıdır bura. Yad eləyək burada göz yaşı tökən kişilər.
Burada sine vuran kişilerin de torpağının altındadır. Ay o sağ da həmişə nənələrimiz oturardı. Ürəklər neylə vurub məzlum Hüseyin deyərdilər. İndi onlar əsiri xaçdılar. Onları yad eləyək. Şirin sözüm aydın ulduzu. Mehriban balam lay lay. Ay size ben kurban olaram can rüden ya can lay lay. Ay Vüsal yar oldu ta sene. Vüsal yar oldu ta sene. Bu xərabədə qismət. Sözlərinə diqqətlə qulaq asın, qurban olum sizə. Ustad Seyfidəndir, adamın ürəyini parça-parça eləyir. Müsal yar, üzr istəyirəm, üzr istəyirəm. Müsal, yəni qızım, yarı gözləyirdin, qovuşdun. Başqa bir yerdə oxudum, belə yazır, belə nəzmə çəkir şair. Deyir, aləmi eşqidə müşkül belə didar düşə. Aləmi eşqidə, didar görüş deməkdir. Eşq aləmində belə görüş mümkündür. Aləmi eşqidə müşkül belə didar düşə. Ruzigarın gözü həsrətlə baxır bu görüşə. Dedi, ata, bura bazar idi, mən can satıram bir öpüşə. Ata, bura bazar idi, mən can satıram bir öpüşə. Dodağım xoşdi, ata, sən kimi qanə bələşə. Ayrı aləmdi, ay ulduz, ikisi bu sələşə. Müsal yar oldu tazədə, bu xərabədə qismət. Ziyaret ettin tabibi, ey habibi cennet. Uçurdu ruhum bu dehriden, eyleyip seni rahat. Gemin edip Zeynep'e mövi, natavam balam lay lay. Natavan. Şirin sözüm aydın ulduzum, şirin sözüm. Bir de şirin söz. Ay nurani emilerim, mehriban balam lay lay. Can rügeyye can lay lay. Can rügeyye can. Sözlərinə bax. Məlavlıvi əşki çeşmilən gəmli da mənə yazdım. Ürəkdəki arzuların tərhi nəqşəsin pozdum. Hərəmlər ağlaşdı mən sənin xırda qəbrivi qazdım. Gecə gündüz qüssədən dedim, ac yatan balam lay lay, ac yatan balam. Can rügəyə can, rügəyə can. Qucağa aldım cənazəvi, mənzili dolandırdım. Şərari al himlə bağışırdım, üstə lalə yandırdım. Sənə tapamazdım ax kəfən, məcərə dolandırdım. Nə çarə tapdım, nədən işan, mehriban balam lay lay, mehriban. Can rügəyə can, can rügəyə can. Mərsiyəni dəyişirəm, bir də de uca, can rügəyə.
Hayla ey Şamlılar, ulduz şimdi battı rügeye. Ey Şamlılar, ulduz çimi battı rügeye. Yormuştular viranede yattı rügeye. Pervane keç yandı balam, bir şem çimi söndü balam. Lay lay rügeye, lay lay rügeye. Taç koymayın gebrin, bu bir yalgız uşağdır. Yoxdur yanında bir şəsi elden uzaqdır. Ahır size nazlı balam burada qonaqdır. Baştan vətən fikrin daha attı rügeye. Sizin ne buralar var kurban? Ya Zehra. Maşallah. Zulüm ile oldu dastı cirgonu inadın. Kol bağlı ciddi meclisi İbn-i Ziyad'ın. Geldi kanatsız kuş kimi yollarda dadın. Ay tek dolandı Şam'da battı rügeye. Lay lay rügeye. Nâre melal li âlemi yandırdı yaktı. Kardeş feraginde üze gözyaşı yaktı. Gündüz gece ekber dedi yollara baktı. Huni dilin gözyaşına kattı rügeye. Lay lay rügeye. Bir de bundan da uça. Lay lay rügeye. Şile dersin arize ezber yazardı. Barmağ ile torpaqlara ekber yazardı. Cahi silip ekber adım əsğər yazardı. Mədhuş olub məqsudinə çatdı rügəyəm. Aldı da qurban, qeyrətin qurban, qolların qurban. Rügeye ey gözüm nuri, ışıklı aya benzersen. Neçə mesaj göndəriblər mənə, Seyid bunu oxu. Hamı deməsə oxumayacağım. Rügeye ey gözüm nuri, ışıklı aya benzersen.
Yanıklı sözlerim vardı anam Zehra'ya benzersen. Yanıklı. Bana bak Sinavur, bana bak. Biraz uşu bırak, bir de ucağa. Rügeyye ey gözüm nuri. Eller bir aç. Rügeyye ey gözüm nuri. Yanıklı sözlerim vardı. Ahsen ben balalarım, ne güzel sinem vurursunuz. Ne sözlerim vardı. Kızım salma beni derde, bu kadar döşme gözyaşı. Kızım salma beni derde, bu kadar çökme gözyaşı. Yatam vursan kuru yerde, getir koy sineme başın. Yatam vursan kuru yerde, getir koy sineme başın. Rügeyyem Işıklı aya benzersen. Yanıklı senin gussem bala çok değil, ölü bizdeyli kardeş. Hayy, Rügeyye, ay Rügeyye, ay Rügeyye. Senin kuşağın bala çok değil, ölü bizdeyli kardeşi. Senin kuşağın bala çok değil, ölü bizdeyli kardeşi. Gözün yolda kalıp yoksa, bacın suğraya benzersen. Gözün yolda kalıp yoksa, bacın suğraya benzer. Sen Rügeyye bir de uca. Rügeyye ey gözüm nuri. Eyleşin kurbanız olun, eyleşin, Allah kabul eylesin, Allah hamıza ecir versin. Gelem uzatma sözü, çıkma esli metlebden. Gelem uzatma sözü, çıkma esli metlebden. Danıştı bağıra bize bekli gavre Zeynep'den. O Zeynep için, o Zeynep için, megaminde akıl heyrandı. Ağıl derç eliye bilmir Zeynep'i, eliye bilmir.
Gələndə Zeynəb adı Mürtəza vurar sinə. Tökər imam-ı zaman gözyaşın gülab kimi. Gələndə Zeynəb adı para-para olmasa qəlb, o qəlbi at çölə bir kaseyi şərab kimi. O Zeynəb iki məqamindən heyrandik. Cenab-ı Ruhul Emin dərgahində dərbandik. O Zeynəb iki Celal ile eyleyen de sefer gören diyerdi melekti bu ya ki insandı. Bak indi gör bu gece harda dur hemen Zeynep. Bax, bax indi gör bu gecə harda dur həman Zeynəb. Gedib Cəlali əlindən gedib Cəlali əlindən əsir üdvandı. Qurubdu bir yar yanmış çadırda bəzmi əzan. Hüseynə rozə deyir. Hüseynə Seyyid Ali rozə oxuyur, siz ağlayırsınız. Qurban olun göz yaşlar. Təsəvvür ilə Zeynəb nohə oxuyur. Vallah əbkət kullu aduvvin və sədiq. Ham ağlayır. Ham. Uşaq yaşında hələ anası dünyadan getdi. Hazreti Ali çağırdı, dedi kızım qəlbim dolubdur. Müştəriyəm oxşama desin. Dur gel biraz atavın yanında. Ürəyim doludur. Qapıları açmışıq gələndə yoxdur məclisə. Kızım biraz qoy ürəyim boşalsın. Bu göz yaşları şəhid anaları. Şəhid ataları, sizə mən qurban olum. Başınıza mən dolanım. Bu göz yaşlarınız şəfadır. Bu göz yaşlarınız həm də ürəyinizi sakitləşdirir. Ha. Yaxşı ki elə o balalarınızın məclislərində məddahlar, mərsiyəxanlar oxudu. Bəzən görürdüm müğənnilər gəlir, uyğun olmayan repertuarlar oxuyurlar. Çox əfsus, amma az olurdu. Əlhamdülillah hər yeri Əhl-i Beyt mərsiyəxanları bəzəmişdi, hər yeri. Ürək dolanda gerek ağlayasan, giriyə kərdən kavri hər bimaya nis, əhli dil danəd, bəhaya əşkira. Göz yaşımın qədrin bilginən, Həzrəti Əli xanım Zəhranın başını almışdı dizinə, xanım Zəhra gördü ki, dünyanın qəmi çöküb Əlinin qəlbinə. Az qalır ki, Əli əleyhissalamın mübarək qəlbi dayansın xanım Zəhranın ayrılığına. Xanım Fatimə baxdı, dedi, Əli, ipkini, ağla. Əli, ağla, vəbkilil yatama, ağla mənim yetim balalarıma, Əli, ağla, qoy ürəyim boşalsın. Bu göz yaşı ürəyi boşaldı. Xanım Zeynəb oxuyur, Əli əleyhissalamın ürəyi boşalır. İndi o yanan çadırda da xanım Zeynəb özün noha xandı. Qurudu bir yar yanmış çadırda bəzmi əzan. Hüseynə nohə deyir, dildə didə giriyan deyir. Tamam səyi budur ki, yatırda qızlarını. Bir dənə fəqət, xanım Zeynəb çalışır ki, bu uşaqlar biraz yatsınlar. Ağa indi duanı eləyəcək. Bax, elə bu dübeytlə mən qutarıram sözümü. Tamam səyi budur ki, yatırda qızlarını, bu qızları ki nəvamisi şahı əçandı. Əsəndə yel, əsəndə yel,
yuxudan düşünür yatan balalar. Əsəndə yel yuxudan düşünür yatan balalar. Əsir ürəkləri fikir eyləyirlə tufandı. Duran qaçıb yapışır Fori Zeynəbin ətəyi. Qaçırlar xanım Zeynəbin ətəyindən yapışırlar. Xanım Zeynəb, biz də bugün sənin ətəyindən yapışırıq. Qardaşın balasının məclisində İmam Zaman deyir, aleykum bi əmməti Zeynəb. Xanım, sənin ətəyindən yapışırıq biz. Duran qaçır yapışır Fori Zeynəbin ətəyi. Bilir ki, tüm bu xanım sərpərəsti tiflandı. Ay, məndən iltiması dua istəyənlər. Ay, xəstəsi olanlar. Biri deyir, quru yerdə yatamıram mən. Gecə soyuq, günüz isti, bu nə biyabandı. Biri deyir, üzümə sili vurdu o ağrən. Dilim tutuldu, gözüm görmədi, üzüm yandı. Biri deyir, ayağımda tikan qalıbdı bibi. Biri deyir, ayağımda tikan qalıbdı bibi. Elə əziyyət edib, güya ki, peykandı. Assalamu aleyküm ya Ebu Abdillahil Hüseyin ve alel ervahil leti hallet efenaik aleyke minni selamullahi ebeden ma bekit ve bekiyen leylu ve nehar ve la cealehullah ahirel ahdi minni لزیارتکم. خواهش ادیرم هر بیرزدن ساق الیزی قوین سینه بزه ادبنن. بیز بوی بی آدامی گرنده اونا نیزه تعظیم الیاری نیزه سلام دیراری ساق الیمیزی قویاری یرهیمیزه ایلری سلام دیراری اونا گلین گلین نامردین قباغنده ایلممه چون دشمن قباغنده سنممه چون əllərimizi ədəblə qoyaq sinəmizə. Şəriətdə salam vermək savabdır, amma cavabını almaq vacibdir. Sən İmam Hüseynə salam versin, sən salamın cavabını almaz. Əsla belə düşünmə. Ona görə mənlə bahəmmən deyəcəm, mənlə bir cəhamı təkrar eləsin. Əssəlamu aləl Hüseyn. Mənim dediyimi de, mənim dediyimi de. Assalamu alal Hüseyn. Ve ala Ali ibnil Hüseyn. Ve ala avladil Hüseyn. Sağ ol, acı başıma dönüm. Ve ala ashabil Hüseyin. Erbeğinə gedirsiniz, ya yox gedən var Erbeğinə. Əlini qaldır, ay Erbeğinə gedən. Allah gör nə qədər getməyənlər var. Allah bu yolları tezliklə aç. Allah ona görə deyin, Əs-səlamu və alə zuffarəl Hüseyin. وعلى أنصار الحسين. إن ده علشان أغادوان إليير. خانم زينب ده جلدي أربعين ده شطتي. dedi Hüseyin. Dolanıp çölleri zindanide kaldım geldim. Soyulan Yusuf'imin köyneğini aldım geldim. Ay kardeş, derdimin olmadı derman. Kocaldım geldim ay kardeş. Ya
Hüseyin, derdimin olmadı dermanı. Koca aldım geldim Hüseyin. Saralan zulmiden mehparelerin geldi Hüseyin. Çuyi eşkinde günü garelerin geldi Hüseyin. Dur danıştır bizi. Avarelerin geldi. Hüseyin geldi dayandı bacıdı. Geldi dayandı. Ay bacılarım. Necə gedirsiniz ölənlərinizin qəbrinə? Allah heç bacıya qardaş ölümü qismət eləməsin. Necə gedirsiniz ölənlərinizin qəbrinə? Gül aparırsınız, hə? Su aparırsınız, tirmə şal aparırsınız. Bizdə indi bizim kəndimizdə yoxdur, bəzi yerlərdə var. Görəm şal bağlayırlar başdaşına. Nəmin kimisi bir şey götürür də. Xanım Zeynəb gəldi dedi Hüseyn. Əli boş gəlmişəm. Əsirlikdən gəlirəm. Əlimdə heç nə yoxdur. Amma qəbrübə elə bir şey gətirmişəm. Hələ tarixdə heç qardaş, heç bacı qardaş qəbrinə onu aparmayıb. İmam-ı Səccad ağa deyir, gördüm köynəyin, atamın köynəyin aldı əllərini. Oxlu köynəyi sərdi qəbrin üstünə. Hüseyn, Hüseyin, sənə zəhmət deyərz etsən mənin ağlağını bildindir. Və ya o ki, təkbətək bu cəmsər gərdanı bildindir. Hüseyin, cavan oğlu ölüb, qəlbi yanıb, Leylanı bildindir. Hüseyin, qəmləşkəri qardaş qabağında sana gəldi. Ərbəyini Kərbəladəyi deyə də görüşə bilməyəcəm. Mən də Ərbəyində Kərbəlaya gedirəm inşallah. Allah hamıza nəsib eləsin inşallah. Allah bizi götürən qardaşımızın ömrünə, ruhsuna bərəkət versin. Allah hamıya nəsib elə o yolları, hamıya elə yollardır ki, mən çox olmuşam Kərbəlada. Hələ bu illəri 45 gün Kərbəlada mən oldum. Kef elədim, Rəcəb ayın müsabiqə idi. Mən orada 45 gün ömrümdə heç vaxt belə olmamışdım. Amma Ərbəyin deyirlər başqadır. Görmüsünüz videolarda, hə? O ərəblər var, heç salam versən bəzən cavabını almayanlar. Ərbəyində dəyişirlər. Dəyişirlər Ərbəyində. Uşaqlar, dostlar danışırdı da. Dedilər ki, gəldi, bizi götürdü, apardılar evinə. Evində yeməyi qoyub qabağımıza, bizə qulluq eləyir, da başımıza dolanır. Gördü, bir nəfər gəlib qapını döyür, qapını dağıdır. Açdı qapını, gördü, bunlar danışırlar bir-birinə. Mən tərcüməçi edim, tərcümə elə nədir? Dedi, bunların arasında qan davası var. Bu, bunun oğlunu öldürüb. Bu gecə gəlib deyir ki, bu qonaqları ver, mən oğlumun qanından keçirəm. Bizi qonaqları ver mənə, mən oğlumu qanına keçirəm. Baxın, o ehsanı paylayanlar var, əllərində yeməklər. Axşama qədər kim ehsanı paylaya bilməzsə, üzün dolandırır mavisin qəbrinə. Ağa, mənim bu ehsanımı niyə qəbul eləmədim? Elə yalvarırlar, elə yalvarırlar. İnşallah gedəcəksiniz. Yollarda sizə qulluq eləyəcəklər, üzr istəyirəm, hətta ayaqlarınızı belə yuyacaqlar, ayaqlarınızı belə yuyacaqlar. Amma Hüseynin balaları o yolları gedəndə döyürdülər, isti yeməklər bişirirdilər, isti yeməklərin qoxusu gedirdi Hüseynin balalar. Özləri yeyirdilər, amma uşaqlara verməyirdilər. Zeynəb gəldi, son sözüm budur. Hüseyin, qəmləşkəri qardaş qabağında sana gəldi. Hüseyin, viranədə yorğun bala qaldı. Ana gəldi. Hüseyin, rubabi də gətirmişəm. Leylanı də gətirmişəm. Amma sənə bir dənə bəd xəbər var. Utanıram deməyə Hüseyin. Rüqəyyəni gətirəmədi. Xərabədə acından öldü. Saralan surətini gərq elədi. Göz yaşına şimdi gərcək. Balaca əllər qoydu. Başına Allah Babəl həvaiz əllərini qaldır. Əbəl Fəzə xatir. Son sözüm elə Əbəl Fəzdir. Hacətlər qapısı Əbəl Fəzə xatir, min ümidlə uzaqdan
gəliblər hər yerdən. Mən baxıram burada bəzi dostlarımızı görürəm, inanın Allaha. Nə bilim, Azərbaycan o tərəfindən, bu tərəfindən bir sürü nə qədər adamlar gəliblər hələ. Görün nə qədər İmam Hüseyn əleyhissalamın qonağı var bu gecə. Qurban olun. 3 yaşında Rüqəyyənin qonaqlarına qurban olun. Xanım Zeynəb ağladı İmam Hüseynin qəbrində, durdu ayağa, gedir. İmam Səccad dedi, bibi, hara gedirsən? Şama tək gedən başlarcam para bədəm var. Dəryayı fərad üstə də bir qolsuz öləm. Gidirəm qolsuz qardaşımın qəbrinə. Əval, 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 əval.